Bu balaca düyməni görsən? Bax buna bassan, onda basanda videolardan xəbərin olur. 5 kasım 2038 09 58. Bəli, qayşa qafiya çıxdı ekranda. Markusdu. Bizim Android dərdən biri mən isə Trigger interceptum, Trigger interceptum kanalına baxırsınız. A, Tetroid pe kam himana davam edir. Ala eliyir. Alarm devrə dişi. Aha, siqnalizasiya söndü. Paketi burax. Paketi burax, paketi buraxırıq. Bura baxırıq. Yəni özümüzə baxaq bir dənə. Oh, yaraşıqdır, Android. Köy bunu yerə. Berlinin Penz 847 nömrəli paket balandır. Ə karlı ilə ilgilən üst kattakı karlı uyanandır. Deməli bunun sahibi görürəm ki, milyonerdir, çox varlıdır da. Oğrağın evinə baxın. Plus da ki, sənətlə bağlı adamdır. Fikir verin, sənət əsərləri var hər yerdə, divarda da. Şəkillərə də bax. Plus da ki, biz gev kraska alır. Kraska alırıqsa deməli sənətkardır. Oh, nə qəşəb balıqdır. Dinozaurdur bu. Astekhanakha xəzros nə səbəbə bir şeydir. Astekhanza vurdu, nə nə sə buna oxşar bir şeydir. <laughs> Astekhanroq xəstəliyin adıdır. <laughs> Pərdələri çək. Aç. Vow, oh, bu tatullarına bax bunun. Nə zordur. Sabah 8:00. 10:00-a. Saat 10-da oyan. Hava hə, qol buludlu, 12 dərəcə, 80% nəmli. Gün ikinci günün ikinci yarısı yağış. Hə, deyir, yataqda gününü keçirmək üçün yaxşı gündür. Kras koları aldım, getdim. A, unutmuşdum, deyir. Aramızda fərq budur elə, Markus. Sən heç nə unutmursan. Karlin ilacını ver. Nə isə bizim bu milyoner nə oldu ala, mal kimdə dayandı? Karl bizdə xəstədir göründüyü kimi. Davayıt, açdıq, deyinətük. Пожалуйста, <laughs> дайте мне руку. Kolonu zat da xarılılar. Yox. Karl. Karl. Spasibo. Təşəkkürlər. Ya etbo otkryl glaza, uje stiskiваю zuby. Gözümü incə açdım və dişlərimi sıxıram. Al. Çölə. Təbii ki, həssas maşındır. İnsan çox belə zərif maşındır. Tez xarab olur. Bu qədər əziyyət ayaqda durmaq üçün. Ay, az danışaq, fəlsəfə vaxtıdır, sərin. Daha təşaqlımamış. Nədə nə qəraram, qucaqlaymalıyam bunu? Hə. Hə, konkret xəstədir bu, pis gündədir. Aha. Hə, maşını bu tərəfdə qaldı. Bu nədir? Na, a, bunu apardım, çimizdirdiyim gətirdim. Nyanka baxıcı robotam da qısa qısaca. Bah, oh, vay, oh, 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 müasir dünya. Baxırsan ki, robotlar zırt pırt, amma ən əl arabaları hələ də köhnə stildədir. Tağvət <laughs> göndəriblər buna hansı sənət məktəblərinə? <laughs> <laughs> Mesajlara cavab vermişəm deyəcəyəm. Leo-dan bir xəbər var? Нет, Карл. Yox, Karl. Xəfitə yəyəyəmə pozvanim. Sizə zəng edəyim? Yox. Мне нужен этого. He, ehtiyac şey yoxdur. Leo kimdir? Təxmin edeyim, oğlu, dostu, əri, nə bilmək. <laughs> Baxma da, gələcək hər şey ola bilər. Ya progoladal'sya. Addızmdan ölürəm. Səliminiz hazırdır. Basdırmalı yumurta istəyirsiniz kimi, sağ olun Markus. Nuş olsun. Kahvaltıyı servis ed. Aha, amma kahvaltı nardadır sənin? Kuxnada? Yes, kuxnadadır. A, всё, hazırdı, yeməyi bişirib. Yeməyi bişirib. Gətir bunu, getdik. Məncir də var bax orada, bax, uydu, örən məncir sidə. Eh, qıtardı sezon, Heç bu il çox yənmədim. Gəl. Ala amıq, zəhərən. O mal kimi baxmağına baxın. Dağla. Spasibu, Sağ ol Markus. Televizor. Poğazında qalsın Karl. Rusiyanın bölgəyə tək tərəfli olaraq hüllusal topraq yilan etməsin ardından Kuze Oho. Bir çox Rus savar gəmsi cumartəsi ilə bu yana Baran stansından <laughs> konuşlandı və bu sahasındakı o oh, Rusiya müharibə ilan elədi dünyaya. Aha. Kuzey ee, Kutbu'nun şimal gök Rusya'ya ait olduğunu dediler ha. <laughs> yapacak bir şey bu. Ah, yapacak bir şey, çok şey var. Yapacak Kitab kitab oxumanın mənası varmı Android üçün? Android təsəssüz internetə qoşub sraz hər kəsi tapa bilər. Bunun evində zürafa var, ya. <laughs> Çox varlıdı. Otur görüm, gə piyano ifa eləyək. Piyanoda. Ancaqla robot paxtar ola bilməsin, musiqi çala bilməsin. Səmimi, gizəmli, umutlu, melankolik. Gə səmimi. Bu nerede bu? Ne asman tekne iştir. Bu mantığı nerede bunu oynadı? Burası davada da, knopkalara bakıram. Məntiq nədir bunda? Çıx görmə. Hə. Kişi də təkərəkdi. Nadir oxusunsa təkərədədir. A, ifa tərzin dəyişdi. Bəzən bir çox insandan daha çox, ən çox insan hiss edirsən. Və görəcəksən ki, özünü qorumaq məcburiyyətində olacaqsan. Qərar ver kimsən, kim olmaq istəyirsən. Markos, bu dünya həm kim olmayanları sevmir. İmkan vermir ki, sənə sənin kim olduğunu kimsə desin. Özün qərar ver. Çox dərin düşüncələri idi, nə olsun robotluğu, yəni normal insan içində çox dərin düşüncələri idi. Yəni imkan vermə heç kim sənin kim olduğunu təyin eləsin. İnsanlar fərqli olan insanları sevmir. Ayda, yö, hər şey ayda. Nəsə boyunda bir nə bir tema var. Lazım olan hərəkəti eliyənə qədər nəsən elə, ondan sonra amma səni buraxmır, geri qaytmağa imkan vermir. Mən səçimizə yazıb ki, nəsə eləməyə başın qatmağa bir şey tap. Mən orada şahmat da oynaya bilərdim, yəqin ki. Pianinoi ifa edirdim, kitab da oxuya bilərdim. Və bizim Karl xəstədir, böyük ehtimalla öləcək. Çünki divarda o bir otaqda skelet şəkli görmüşdüm. Gözün göstərəm. Çəkdiği şeyə baxın, skelet öz ölümünə yaxınlaşır deyə skeletlə bağlı şeylər çəkir, ölümlə bağlı Hı, şeylər çəkir. Normaldır insan beyni üçün. Deyən bura işıqlandı? Çöldür bura? Hə, çöl. Studiya. Studiya sənovağa yamxın. Oppa. O, oh, köpüllənt texnologiyasına bax. Hə, görə harda qalmışdıq. Örtüyü qaldır. Hans örtük? Qaldır. Oha, nə voiddə də bu. Studiyoyu təmizlə. Texnologiya buğə. Amma çox qəşəng görünmürmü? Çox cool görünmürmü? Kolondakı tatu ozada da bax, qoca kişiyə bax. Tatusunuza da bax. Nəsə burax görünmə onun başını. Təmizdə. Onun gənə zəhət getmişdi ona da. Hə, ay yerinə qoyur. Bus o boyda şəkli çəkmək üçün nə qədəm краска lazımdır? Buna bəs eləcək pulu. Yəni də müasir texnologiyada suyun sinçini artır. Aha. Всё qutardı. Master Ugv-ya oxşur, fikir verin, kişi belə. Qurulmuş tsbağı oxşur. No. <laughs> Əh. Nə deyirsən Markus, nə düşünürsən? Bəyən, bəyənmə görüş belirtmə. Görüş belirtmə nədir bəyən? A, nə səvar burda. Hı. Hmm. Şərtə təkoy. Nə sə belə tutulmayan bir şey. Və Mə mənə nravitsə. Və mənə heç nə daha demək yoxdur. Problemdir ki, deyə biləcəyim başqa heç nə yoxdur. Ölümə bir gün də yaxınlaşıram hər gün. Türçələrimlə yapışmış şkaftarım prosta Carl. Amma məndən bəsdir də, yəni. Görəsən bacarıqlısanmı? Pröyoxla gör. Bir şeylər çək. Şəkilmi? Nə çəksəm? Nə istəyirsən? Pəbidənə ba, bax. Yox, hə, Carl yaxşı kişidir. Gətir. Robotlara robot kimi yanaşmır, insan kimi yanaşmağa çalışır, hətta insandan daha fərqli bir şey. Rəsmini yapacaq bir konu bul. Karlın təsvirini boya. Masayı boya, heykəli boya. Şəkilli çəkməyin mənası yoxdur, kopya olacaq. Masanı çəksək, heykəllikdə heykəli, gəlx, heykəli. Aha. Amma bunun başqa şeyə yoxdur, çəkməyin məvzusu. Это идеальная копия. İdeal kopyadır. Реальности. Reallığın ideal kopyası. Ама şəkilləri çəkməkdə məqsəd şəz reallığı kopyalamaq yox, tərcümə eləməkdədir. İnterpretasiya eləmək Karlmen Bazaramanram bu, bu proqramda yoxdur. Aha, yoxlar, cəhd elə, sən qabağındadır şey bu. Holst, Holst dediyi şey o. Yazı tablosu deyək də bu ağ. Siz deyə ilə və çətə zəkrə gözlə. Stirəm bir şeyləsən gözlərini yum. Güvənmənə yaxşı güvəndim amıx, yumdum gözümü. Varam mən bir şeyi xəyal hə, eləməyə çalış. İndi e, saqqalınıza da bax bunun. Mimosialara fokuslan. Gə imkan ver, qoy əlin özü getsin, şəkil çəksin. Fikir verin, sarı işıq yanar. Sarı işıq yanında xətaya yaxın bir şey olur. Androidlər insanlıq, gə insanlıq çəkək. FQ hüzur, M party ümid. Ümid. Yəni insan insanlığı çəkirik. Yəni insan çəkirik. Ü, ü, ümidli şəkildə. Çobaq nə maraqla baxır. Dədim ki, o sarı işıq deməkdir ki, nəsə düşünməyə başlayır, proqramdan kənara çıxmağa başlayır. Qırmızı olanda təhlükədir, sarı olanda düşüncədir bir növ. Özümçün belə bir interpretasiya eləmişəm bunların hərəkətlərini. Ola bilər ki fərqli olsun. Oh robot əlindən insan əli. Aman tanrım. Bu kimdir? Oğludur Yusuf Привет, baba. Salam baba dedim de Leo. Eşitmədim geldiğini Yoldan keçirdim dedim geldim deyim. Uzun zamanı görüşmür ya Yaxşısanmı? Görməsən narkomandır. Yaxşı görmürsən. Yo yo yaxşıyam. Слушай. Bax nə deyəsəm, para ehtiyacım var baba. Əbədi. Yenəmi? He, görəsən yeni dəvəndə daval tvəyə dilgə. Qey yaxınlarda pul vermişdim, nə oldu? Hə, e, pul da gedir nə tərsə, bilirsən. Yenən narkoman olum sənə. Yo yo yo, and içirəm ki yox mənə yalan söyləmə Leo. Nə fərqi var? Para ehtiyacım var işdə. Işte. Vəsə bu qədəm. Üzr istəyirəm. Üzr istəyirəm. Cavabım yox. Yox, niyə, nədən? Bilirsən nədənini? Ay, hə, ay, hə, əlbəttə, əlbəttə biləmsə səbəbini. Öz oğluna baxmaqdansa plastik oyuncağına baxmaya üstünlük tutsan? Hə? Bir şey soruşacağam. Məndə olmuyan onda nə var? Daha ağıllıdımı? Daha sözə qulaq asır. Bizə nə deyəcəm? Amma sənin oğlun deyil o. O bir robotdur. Lew bastı. Bastı. Tibi privat na vse, krome sebya i kartin tvoikh durats. Özündən və şəkillərindən başqa heç kimə vecinə deyil. Heç kim sevməmsən, heç mən də sevməmsən heç o. Və xiyarsanızsan, məni heç sevmədin. Xiyarsanızsan, narkotika pul vermədiyə sevmirsən. Robot xiyara döndü, fikirlər ver. bə bu nə idi gördüm rəssam aha okey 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 dayan burda nələri açmadım burda deməli karlı uyandırmamışdandan əvvəl nəsə qələtlər eləyə bilərdim bunları eləməmişəm kahvaltıya hazırlayandan əvvəl nəsə eləyə bilərdim aktivliklərdən orada nəsə eləyə bilərdim Ah. Birdə də insanlıq çəkdim. Leo para sistemə keçirilsizdı, yaxşı. Davam elə. Leo'nun ağzına bəhməs. 5 kasım 2038. Saat 23:21. Yəqin ki, bizim ro ə, müfəttiş robotda? Hə. Gəpifor hə. rəngdə. Irka 800 ən yeni modeldir. Səfərəmirəm səhən. Android-də giriş qadağandır. Sahibləri cərmələniləcək. Nə va ham söndü sız. Tərmen Andersonu bul. Tərmen nədir? Hey, mən bu türk dilindən bacarmıram. Bacarmıram. Başa düşürsüz, elə əcayib sözlər çıxır ki, Elə zayıb sözler çıxır ki, hiç ne başa düşmürəm. Təğmen nədir? Ertes kan elə. Ay buydum. LT Sanders. Ay da burada da LT idi. LT Sanders'ın tap Analiz elə. Bu kimdir? Dempsey Edward. Bu kimdir burada? Gözde bunu da skan eləyək. Bu kimdi? Myers, De Derek Myers. Aha. Bu kimdi? LT Anderson Hank. Polis leytenantı. Bunu mu aktarırdıq? Ha, LT Anderson'ı. Bize deyinirler ki, bunlar ne vaxtdan robot zat falan. Danış görüm. Nathan Anderson. Mənim adım Connordur. CyberLife tərəfindən göndərilmiş androidəm. Mən sizə axtardım çünki heç kim bilmirdi ardınızda. Düşündüm ki, yəni itməyə gəlmisiniz. 5-ci dəfədən tapdım sizi. <laughs> Ancaq belə də belə də də sonra deyəcəksiz ki, heçnə başa düşmürük. Gəlim sizə də ki, türk dilinə saxlayaq. Arada ingilis dilinə çevirəcəm, hansısa bilmədiyim söz olanda. Heç türk səsləndirməsi yoxdolsaydı türk səsləndirməsini saxlayardım türk dilində baxardım. Android tərəfindən edilmiş qətliyə görə sizə veriblər işi. Araşdırmada siz məşğul olursunuz. Yardıma ehtiyacım yoxdur. Xüsusilə sənin kimi plastik manikənə. Ona görə də yaxşı robot ol qırıl buradan. İkinə təhdidə anlayışlı. Anlayışlı paşa çıxıram. Bəzi insanlar narahatlıq hissi keçirir robotlara qarşı. Yox, mən rahatam. Tak <tünki> sə <tünki> davay qırıl burdan. Mən səni zibilyə aparmamış. Təhdid et. Layton. Yox, təhdid et. Yox, əlimdə idi. <tünki> Ay da, aram də idi xiyarla. Əlimdə idi. <laughs> Depər sizi Doşan niyəcəm belə eləməyiniz. İtkisini dəyək, heç ki smarla, dışarıda bəklə. İtkilə smarla. Gəlin biz siz nə deyəcəm? Gəlin bir yerdə yolda içərik. Yaxşımı? Barmən, təkrarlayın zəhmət olmasa. Gördünüzmü, Jon? Jim, texnologiya nələrə qadir olub? Oh. Konu istorə gəlir. Cinayətmi dedin? Baxın, düzəldəsə neçə aydır bu kontroller məndədir. Bir 3-4 aydır məndə var da kontroller. 3-4 aydır ki oyunları kontroller imkan olduqca onunla oynayıram. Hələ də alışmamışam X, Y, AB düymələrinin yerləşməsinə. İntuitiv hiss eləmirəm onları. Çox pis bir şeydir əslində. Kontrollerdə çıxıntılar olsa da yaxşı olar. Sən burada gözdə, həmən hə, gələcəm. Sabırlı, qararlı, diplomatik. Təlimatları yörməsinizlə olmalıyam. Bax, təlimlər bir yerə deyil. Mən sadə dedim ki, burada gözdə. O, yerdə so sox içibə evə durur gözdə burada. Çaxışan əməllərə öncəlik be belirləniyor. Tığman Andersonu takip et. Qulaq asmadı xeyir. Chastublos kanal 16. Aha, Android adam öldürüb. Təzdən. Android tərəfə -də dəstub yoxdur. O məndəndir. Maşında gözdə sözün arasın başa düşmədin heç nəyə toxunmursan, ni pupulayırsan. Stansmırsan eşnəyənmirsən, ayağa əyilmişsən, başa düşdün, başa düşdüm. A, belə bildi heç gəlməyəsən. Hə. Android tapmısan hə? Hə, nə çox gülməli sən hə. Deyə izah elə görüm nədir. A, indiən gedə bilərəm. Kamera açısını değiştirmek için elbet şunu kullanabilirim de bunu almak, o mani verersen ki. Briefing Dr gidinler, delili incele. inceler. diye tek yaşayan biri de, aa kırmızı buz. Kızıl buz, kırmızı nedir? Kızıl buz. Qurban uğursturucu kullanmış. <yükle> <yükle> Aha, dermeyil burada çürüyüb iylənib bir 3 həftədir buralarda fırlanır. Kurumuş kan. Və təbii ki, bu da bir cinayət silahı ola bilər. Ki, Bu bir çox şox qorxunmuş qadam. Arxa çıxışdan gedib şey kimsə qatil. Kamvizas bizimlə gəlir. Bu nədir? Pisbiş pis şeylərlə məşğul olmaq üçün xüsusi məkan oxşuyur. Rahatınca baxın deyir. bıçaq analiz elə. Barmaq izi yox, Android lişkisi. Ya barmaq izi yoxsa saf etka ilə zardan götürüb də bıçağı ya əlizəklə. Dem, meydə baxa bilərəm? Yox, mid nə gündədir. Dem, bu tərəfdə analiz eləyəcək nə səvar? Yox, ancaq o tərəfdə də onlar. Görəsən görəm. Kravat tərəfdə nə səvar? Aç. Aha. Nə var? Heç nə. Burda da heç nə yoxdur. Qravatında nə var? Qravatında da heç nə yoxdur. Onda əsas şey hamamdadır. Hər hərf mükəmməl. Söz hər mükəmməldir. Mükemməl. İnsan belə yaza bilməz. Təyin gözə görüm deyir. Divara qanla yazı yazıb. A buna bax. Rodrigo Carlos o melodiyənə. I'm alive. Mən yaşayıram, nə? Mən yaşayıram. Cyberlife Sans fontu. Bu nədir? Nəcə də hamı çox soxublar. Buna bax. Bu nədir? Qızıl buz. Aha. Merhum. Tahi ta Təxmini ölüm saati 13:30. Buna görə də neçəran bıçaq yarası, uyda, ürəyindən, 28 bıçaq yarası. Ölməyə 19 gündən çoxdur. Ayda 19 gündür ki, meyid buralardadır, 28 bıçaq deyib. Bu nədir? Parmaq izləri, yeri Ye tabanı eləşməsi, Ortiz Carlos, havoca qaydı, hırsızlıq və ağır darp. Deməli məhkumluğu var imiş əvvəl. Burda, bax burda görürsüz? Bu nədir? Butukalar. Qurban burada düşmüş. Bu nədir? Qurban bıçaqlanmış. Bu nədir? Mutfaqdan gəldilər. A, hamam deyil o, mətbəx imiş. Всё, başa düşdüm. Xonaдан gəldilər, orada bıçaqladılar girişdə. 28 dəfə bıçaqlanıb. Hə. Adam çox yaman əsəbilmiş qatil. Kris, məna uyuşdurucu haqqında full analiz lazımdır. Həll edirik, Leytenant. Termin Leytenant imiş. Hər gün bir söz öyrənək də işdə. Buna deyə arxa qapı. Arxa qapıda nə sə var? Nə sə var? Analiz. K52 model K52 polis departamenti. Qapı içərədən bağlı imiş. Qatil bu tərəfdən gedib. Məmur Collins-in 43 nömrəli qabzı dışında iz yoxdur. 5 dəfə keçib üstündən deyir. İzlər kaybolmuş ola bilər. Hayır, torpaq yapısına baxılarsa iz qalardı. Çoxdan da burada heç kim yoxdur. Ayqırı bu tərəfdən qaçmamış. Adam bu tərəfdən qaçmayıb deməli, deyir. "Burası başa düşmədim niyə", deyir. "Torpaqda iz qalardı, amma qalmayıb. Çoxdan heç kim yoxdur burada." kör göz nömrəli ayaqqabı da çeydi. İndi gələn polislərin ayaqqabısıdır. Ayaqqabı razmerindən başqa heç nə yox idi, yəni. Kurumuş qan. Mmm, başa düşdüm. Deməli, Votski o tərəfdən qaçmayıb, qatil bu tərəflərdən qaçıvardansa. Parmaq izləri verib, taban eşləmə Ortiz Carlos, Ortiz ARBD belirtisinə. Oqo. Dedim də pis-pis şeylər üçün yer. Android düdüdüt rəsmen daha iyi. Üzgünüs xanımlar, amma plastiri yenə məhsiz. Nə? Məzələnsizsən. Nəsə getdi. Androidlər haqqında yaxşı şeylər yazmırlar. Ev nə gündə deyə cinayət silahı yerində, aha, onu bildim. Orda da nə səvaridir baxmalı. Pəncərə. Aha. Bu nədir? Setka. İncələ, bu nədir? Dubinka. Barmaq izləri. Ort Scarlson barmaq izləridir. Bu nədir? Ə səbəb çukur, şiddətli darbe-darbe izləri. Yəni yenidən oluşdur görünən baş verir burada. Ah, yarın da binqası var imiş. Ayqırı bir bıçaq aldı. A, ah, buna bax, Android imiş 100%. Yoxsa biz elə dedilər Androiddir. Android tərəfdən olduğunu dedilər də amma sübut yoxdur ki, ya var. Fikir verəyin, şeydəki hadisə təkrarlanır. Ailədəki hadisə Androidə qarşı yaxşı hərəkət eləməyiblər bax görsən. Gəlir burada insan bunu döşəməyə başlayır, bu da qorunmağa çalışır, sonra əlinə bıçaq atır, görürsüz? A, deməli söhbət nədir? Androidlər özlərini belə aparır. Niyə? Çünki insanların Yaxşı varlıq olduqlarına inanırlar, sonra onlar tərəfindən xəyanət xəyanətli üzləşirlər. İyiy ondan sonra da başları xarab olur, qaçır. Aykırı saldırığa uğramış. Duyğusal şok. Gördünüz? Robotlar duyğusal şok hiss eləyir hər dəfə insanlara görə. Ona yerdə özlərindən çıxır, yəni. Andersenə rapor ver. Deyən yerə gözlə Andersen gözləyər halda pox yırandırsan. Hələ ki nəsə yenə dəlil olmalıdı, çünki hamısını eləmədi, 2 dənəsə qalıb. Görürsən, burda şokolad. Burda nə var? Bura nədir belə? Amam. Məncə burda nə olmalıdı? Opa, divarda nə səs itiş, çəkilib. Obs obsesif yazı. Sağ çubuğuyla ətrafa bax. Bu nədir? Buna heykəldir. Dini adaq mı? Nəm vallahi. Nəsə dini bir heykəl kimi bir şeydir. Şu so, kurtardı burada her şeyi. Tuvalette iş ne yoktu? Buralarda iş ne yoktu? Yok, buradan çıktık. Buradan çıktık diyen. Git bir orada bak, tap amık. Allah Android'te yoksa. Bak diye sen bu da bir tane derli. Ha kan kurmuş kan. Şu. So. Sə, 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 hamsin elədi. İndi diamandan çaşdım qaldım evdə. Aha, sə, yəni mənə rapor verim. Leytenant. Leytenant, dəyəsən başa düşdüm, nə baş verir? Yoxsa? İzah elə görüm, sə qulaq asın. Hər şey mətbəxdə. Na kuhni. Paşdadır. Bıçaq, cazcan hər şey orada döyüşüblər səbəbini bilmək lazımdır Mənə qalsa beysbol sopası ilə hücum elib görürsüz Androidə sonra nə oldu Canına zər oldu, adam yerə yıxıldı Android qurban bıçaqlamış, Android sandalye fırlatmış, qurban Androidi bıçaqlamış onaжом. В схана, в общем, gördünüz bir də nə şort. Bu <laughs> robot sə özünü qoruyurdumuş hə? Sonra nə olub? İnsan oturma odasına baxdı banyoya. Oturma odasına. Stuluza da aşırdı burada. Oha, bir iki də iki dənə zərbə. Qurban Androiddan qaçmağa çalışırmış ha? Qulağa məntiqli gəlir. Android Qurbanı öldürmüş bıçaqla. Bıçaqla. Ya yəni, nadan bıçaqla 28 dənə bıçaq yarası və bıçaqla öldürüb də, yəni. A, oğlum da xmaq deyil teoriyan. Və Android ara getdi bundan sonra. Bit ayının sopası ilə ə, Siriyum itirməyə başladı mavi qan. Bu, biokomponentlərin qidalanması üçün mayedir. Siriyum androiddən biokomponentlərini təmin etmək üçün varlıqdır. 1 saat, 1 neçə saat sonra yox olur təmiz. Amma sən onları görə bilsən hə, ayqır bu mavi qan izlərini ara, a, qəşəng. Söhbət nədir? Robot bu robota hücum eləyir, robot özünü qoruyub, bunu bıçaqlayıb, bu bura gəlib burada ölüb. Amma Android də bir nə beysbol sopası ilə bir nə babat zərbə dəyib. E, Qanı buralarla bir olub, amma e, qan mavi qan elə bir şeydi ki, e, yox olur, heç bir iz buraxmadan bir neçə saat içində. Burada da 19 gün keçib bunun üstündən. Ona görə amma biz Androiddə olduğumuza görə biz tapa bilərik qan izlərinə. Görürsüz? Yerdə mavi qan izləri. Çox köçə şey görürəm, amma baxın. Gedək görək belə. Deməli, ha, hə, dəyəm mən dediyim kimi bir daha, yaxşı. Burada döyüb sad falan qan izlərindən bilmək olar. Bu nədir? İncələ. Nə var ki burda incələnməsi? Mərdvən kullanılmış. A, düşmə fikir verməmişdim mərdvənə. Aç. Burada nə var? Bo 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 qortdım ha. Androidin sarı şığına baxın qortdu. Bax, yuxarı çıxıb Android. İzləri ta tavanın arasına gedir. Tırmanacaq bir şey bu. Tırmanacaq bir şey, mən sənə hardan vur tapmamıx. Stol. Alma ilk gelene stol oldu, öyle de düz de oldu. Eee, e, arap, nar aparsan, bir şeye bakacağım. Ben öyle gelir ki Android gidip yukarı kalkıp orada da kalıp ölüp. Ya da ki prosto orada oturup gözlüyor. Tırman. At. Ha bak görsüz. Android oradadır. kölgəsi burdadır yəni. Tavan arasında araşdır. Tavan arası. Hə. Hə, şey kimdir? Bildim nədir. Nəsə riskli bir şey çıxmasın, məni qorxutmasın. Yox, ə hə, ya manikənim. Amma mənilə gəlir ki, kimsə gizlənir burada. Çox belə həyəcanlı bu hava yarandı, bu dəqiq təzgə altında saxlayır. Ha, dedim də kimsə gizlənir. Gördüz? Amma proqses biz tələsmirik də, yəni. Aha. Kim var? Ama ben ancak hareket edebilirim. Oho ho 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 ho. Aykırı tespit edildi. Sadece özümü koruyordum. Beni öldürmek istiyordu. Yalvarırım. Onlara deme. Connor oradan ne bok yersen. O da leytinant. Ah, Chris. Chris Özünüzü boşun kaldırın 5. noktanızı gelin bura. Seçim vermedi bize. Tez olun. Bize seçim vermedi demeliydik yerini. Ama geçen bir sual. Seçim verseydiler gören değerdim mi? ayqırı bulundu. Aha, burada tam başqa sonluq da var imiş. E, fikir verin. Tuşu kontrol et, heykəli al. Hav hə, heç. Ondan əlavə olaraq bir dənə seçim var idi. Bir dənə nəsə tapa bilərdik. Həmin o bir dənə nəsə tapandan sonra başqa bir sonluq açılırdı. Fikir verin. Anderson-un raport verdi. Ayqırı bulundu. Amma burada tam başqa sonluq var. Maraqlıdır, görəsən o nə sonluqdur. Çox maraqlıdır mənə. Davam eləyək. Məncə davam eləməyə ehtiyac yoxdur. Məncə artıq növbəti bölümə saxlamaq lazımdır. Burada baş verən hadisələri mən sizlə sağollaşıram. Trigintasepton kanalına baxdınız. Detroit.com Human Series asana və get-gedə hər şey daha maraqlı olmağa başlayıb, daha söhbətlər qaynamağa başlayır. İzləmədə qalın, like atmağı, rəy yazmağı unutmayın, növbəti videolarda görüşənədək.